Dünya Səhiyyə Təşkilatı Avropada koronavirusun ikinci dalgasının müşahidə olunduğunu təsdiqləyib. Bu haqda məlumatı qurumun Avropa Regional Bürosunun direktoru Hans Klüge açıqlayıb. Onun sözlərinə görə Avropanın 30 ölkəsində yoluxma dinamikasında ciddi narahatlıq doğuran artım qeydə alınıb. 11 ölkədə isə bu artım epidemiyanın yenidən baş qaldırmasına gətirib çıxara bilər. Hans Klüge qeyd edib ki, ölkələrdə karantin rejiminin yumşaldılması ilə bərabər bu risk artır. Bura Ukrayna da daxildir. Burada ötən gün ərzində rekord sayda yoluxma faktı qeydə alınıb. Ölkənin Milli Təhlükəsizlik və Müdafiə Nazirliyinin verdiyi açıqlamasında gündəlik yoluxmanın 1100-dən çox olduğu deyilir. Bununla da Ukraynada qeydə alınmış yoluxmalarının sayı 41 mini keçib. Koronavirusdan ölənlərin sayı isə 1000-dən çoxdur. Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporunun sədri Hikmət Cavadov CBC-yə müsahibəsində yoluxma sayının aparılan testlərin sayı ilə düz mütənasib olduğunu deyib. Rəsmi sayıların artmasının səbəbi ondan ibarətdir ki, öncə yəni bu pandemiyanın elan olduğu dövrdə testlərin az olduğu bir zamanda deyək ki 5000 nəfərdən test götürüldülər və elan olunan nəticələr məhz 5000 nəfərdən alınan deməli analizlərin nəticələri idi. Ancaq son dövrdə isə 15000 nəfərdən hər suka ərzində analiz götürülür və buna görə də əlbəttə ki başa düşüləndir ki COVID-19-a yoluxmuş olan xəstələrin üzə çıxması ilə bağlı deməli məlumatları özündə əks etdirən rəqəmlər verilmişdir. Almaniyada da ikinci dalga həyəcanı yaşanır. Vestfaliya əyalətində koronavirusun ikinci dalgası ilə əlaqədar məktəblər və uşaq bağçaları fəaliyyətini dayandırıb. Buna səbəb Gütersloh'da yerləşən ət məhsulları müəssisəsində 1500-ə yaxın işçidə koronavirus aşkarlanmasıdır. Daha sonra isə bu işçilərin yaşadığı Vanderdorf'da koronavirus daşıyıcıları müəyyən olunub. Amerika Birləşmiş Ştatlarında da koronavirus epidemiyasının ikinci dalgası müşahidə olunur. Burada gündəlik 45 minə yaxın yoluxma müşahidə olunur ki, bu da ölkədə epidemiyanın pik həddində qeydə alınan rəqəmlərə yaxındır. Texas, Kaliforniya və Florida ştatlarında vəziyyət daha gərgindir. Ekspertlər hesab edir ki, Amerika Birləşmiş Ştatlarında yoluxma sayı rəsmi rəqəmlərdən dəfələrlə yüksəkdir. Belə ki, 20 milyon vətəndaşdan götürülən testlər onların qanında anticisimlərin olmasını təsdiq edib. Bu isə o deməkdir ki, onlar artıq koronavirusdan sağalıblar. Rəsmi statistikaya əsasən Amerika Birləşmiş Ştatlarında 2 milyon 500 min insan koronavirusa yoluxub, 126 min insan vəfat edib. Hindistanın New Delhi şəhərində isə dünyada maksimal sayda koronavirus xəstəsini qəbul edəcək xəstəxana istifadəyə verilib. Radha Swami ruhani mərkəzi 10 min nəfəri qəbul edə biləcək müəssisəyə çevrilib. İlk olaraq burada 2 min çarpayı yerləşdirilib, lakin 2 gün ərzində çarpayların 10 minə çatdırılması planlaşdırılır. Qeyd edək ki, Hindistanda 490 mindən çox yoluxma, 15 mindən çox ölüm faktı qeydə alınıb. Ümumilikdə dünyada virustan ölənlərin sayı 492 min ötüb.